Vətən öz oğulları ilə ucalır. İgid oğulları olan torpaq isə heç zaman düşmənə baş əyməz. Naxçıvan torpağı da zaman-zaman mənfur qonşularımız olan ermənilərin hücumlarına məruz qalıb. Ancaq bu torpağın hər daşı, hər qayası düşmən qarşısında sipər olub. Tarix haqqında belə bir deyim var. Dünənin siyasəti tarix, bugünün tarixi siyasətdir. Müstəqillik dövründə Azərbaycanın üzləşdiyi ən çətin sınaqlardan biri ermənilərin Azərbaycana qarşı ərazi iddiaları və torpaqlarına qarşı işğalçılıq siyasəti oldu. O dövrdə Naxçıvan Muxtar Respublikası da ermənilərin hücumlarına məruz qaldı. Naxçıvan Muxtar Respublikasının bütün rayonları kimi Şərur rayonunda bir sıra kəndləri Ermənistanla həmsərhəddir. Bu bölgədə, Qarahəsənli kəndində doğulub boya-başa çatan və öz qəhrəmanlığı ilə gənclərimizə nümunə olan insanlardan biri Kərim Məhəmmədoğlu Kərimov idi. Kərim Kərimov 1971-ci il iyulun 2-sində Şərur rayonunun Qarahəsənli kəndində anadan olub. Hələ yeni yetməlik və gənc yaşlarından mahir ovçuluğu, qoçaqlığı ilə seçilən Kərim ailədə hamının sevimlisi idi. O, idmana çox böyük maraq göstərirdi. Mənim 5 uşağım olub. İlk əvladım Kərim olub. Uşaqlığım dəcəl idi. Çox gəlt idi. Taxılım var idi. Yüklədi yonu lapetə, aparaq dəyərimana, motora, üyüdməyə. Dedim ki, gidək, dedi ki, sən get, mən gələcəm. Mən valla sözün düzüdə bir az hesləndim üstünə ki, sən nə ilə gələsin? Dedi, sən nə işin var? Mən səndən qabaq çatacağım ora. Mən də getdim traktorla. Mən getdim ki, Kərim orada, dəyərmanın qabağında bizi gözləyir. Dedim, bə sən nə təhər gəldin? Dedim, mən elə qaça-qaça gəlmişəm. Kərim təhsil aldığı Şərur rayonu Qarahəsənli kənd orta məktəbində hər zaman özünün aktivliyi ilə seçilir, məktəb tədbirlərində yaxından iştirak eləyirdi. Kərimin sinif müəlliməsi onun uşaqlıq illərini belə xatırlayır. Kərim Kərimov yaxşı oxuyurdu, yaxşı əl qabiliyyəti vardı, yaxşı rəsmlər çəkirdi. Həm sözə baxan idi, həm də qoçaq cəsur idi. Sözündən verdiyi sözü yerinə yetirirdi. Deyirdisə, o sözü yerinə yetirərdi. Onun kürəyini yerə vurmaq olmazdı. Həmişə birinci yerdə olardı. Bir zamanlar bu məktəbin həyətində orta boylu, güləriz, çatmaqaş bir oğlan uşağı dayanardı. Məğrur, mətin. İndi isə üstü dayanır. Sanki buradayam, sizinləyəm, deyir. Biz onunla çox yaxın qonşu olmuşuq, hətta bir evli sayılırdıq və onun uşaqlıq təsiratları gözümün qarşısına gələndə onun necə bir gənc, necə bir fəal bir uşaq olduğu, uşaqlıq çağlarından idmana, meylliliyi, vətənpərvərliyi göz qarbağına gəlir. Və bu arzu ilə də Kərim Kərimov təhsilini məktəbdə başa vurdu. Kərim orta məktəbi bitirdikdən sonra öz çalışqanlığı və hərb sənətinə olan həvəsi ilə Tümendə Ali Hərbi Mühəndis Komandirləri Məktəbinə daxil oldu.
O elə ilk gündən müəllim və tələbələrin sevimlisinə çevrildi. Oxuduğu illərdə şəkli məktəbin şərəf lövhəsini bəzədi. Dəfələrlə məktəb rəhbərliyi tərəfindən ailəsinə minnətdarlıq məktubları göndərildi. Siyasi və hərbi hazırlıq əlaçısı olan Kərim, vətəndən 100 kilometrlərlə uzaqda olsa da, həmişə xəyallarında doğma yurdunu, el obasını canlandırırdı. Bizdən gəlirdi, 10 günlüyə gəlirdi, onu da gördüm, girirdim bura, qan tərinin içində. O güləş paltarını geyinib, elə ancaq idmanla məşğuldu, O pəncərənin dəmirlərinə o qədər sallanmaqdan dəmir iki qat olub. Armatur əyilib, əylənsi bir uşaq idi ha. Gəlirdi birdən, nə bilim, döşətcə kimi şey qayırırdı. Orada jim eləyirdi özü. Deyirdi ki, mama, qızlar eləməsin ha, bu oğlanlar üçün, oğlanlar eləməlidir. Qızları qoymurdu. Onu eləməyə. Kərim yaraşıqlı, gənc, subay bir oğlan idi. Bəlkə sevib seçdiyi də vardı. Ancaq vətən eşqi qalib gəldi. Qarabağ hadisələri başlayanda Kərim Tümen şəhərində təhsil alan digər azərbaycanlı tələbələri də öz ətrafına yığaraq bugün Vətənimizin ağır günüdür. Hərbi mütəxəssislərə böyük ehtiyac var. Əgər Qarabağda axıdılan qanlara biyanə qalsaq, vətən bizi bağışlamayacaq, dedi. Və dostları ilə birlikdə Azərbaycana qayıtdı. Təhsilini Bakı Ali Birləşmiş Komandirlər Məktəbində davam etdirdi. Biləcəridə təlim keçdikdən sonra Göranboy rayonuna yollandı. Dördüncü kursun qış semestri imtihanını verdikdən sonra evə məzuniyyətə gəlməmişdi. O yaz fəslinə yaxınlaşmış bir neçə nəfərlə orada raport yazırlar ki, Bakı Ali Birləşmiş Komandirlər Məktəbinə gedən orada təhsilimizi davam eləyək. Amma ora gəlməyindən bizim heç birimizin evdə xəbərimiz olmamışdı. Gəlib orada bir neçə uşaq ilə General Polkovnik Nazimədin Sadıqovun rəhbərliyi altında onun hansı ki rəhbərlik elədiyi hərbisiyə getmişlər kömək məqsədi ilə. Kərim 1992-ci ildə Qarabağda döyüşlərin ən qızğın vaxtında Tapqara Qoyunlu kəndi ətrafında ermənilər tərəfindən minalanmış ərazilərin zərərsizləşdirilməsi əməliyyatında fəal iştirak elədi. İlk gündən Tümeyindən gələn zabit kimi tanınan Kərim, istehkamçılar bölməsinə komandir təyin olundu. O, verilən bütün tapşırıqları layiqincə yerinə yetirir, özünün şücayəti, qorxmazlığı ilə seçilirdi. Kərim Kərimov gələn bir gündən bizim dəstəyə qoşuldu. Bizlə bir yerdə döyüşləyirdi, bütün döyüşlərə girirdi. Yəni, həmən bax, indiki o Tapqara Talış arasındakı postun 92-ci il may ayında biz oracığa hücuma keçdik neçə dəfə. Bu da az idi bizim sayımız. O da bizə bərabər, məsələn, zabit ismimizə o idi. O olduğuna görə, məsələn, yəni komandanı o idi, komandirimiz o idi. Həmən günü biz ermənilərin həmən postu götürdük. O posta demək olar ki, bir xeyli erməni qırılmışdı orada. Hətta heç mehdərinə çıxarıb götürə bilmədilər, hamısı qoyub qaçmışdılar. Kərim cəsarətli bir oğul kimi xalqına ürəkdən bağlı olan, mehriban, xoşxasiyyət bir insan idi. Onun yalnız bir istəyi, bir amalı vardı. Əzəli Azərbaycan torpağı olan doğma Qarabağımız erməni işğalçılarının tapdağı altına düşməsin. Onun hələ gənc yaşlarından, yəni uşaqlıq dövrü gözümüzün qabağında İndiki kimi canlanır. Necə bir bacarıqlı uşaq, necə bir vətənpərvər uşaq olmağı bizim üçün fərqdir. Biz həmin o valideynlər üçün fərq edirik ki, belə vətən üçün belə bir övlətlər yetişdirdi, vətənə layiqli bir zirvəyə uzatdı. O, cəsur bir döyüşçü idi. Döyüşlərdə daim öndə gedir,
savaş meydanında əsl qəhrəmanlıq göstərirdi. Qəhrəmanlıq isə bir anın bəhrəsi deyil. Xarakterin, tərbiyənin, vətənə bağlılığın, mənəvi dəyərlərin formalaşdırdığı bir keyfiyyətdir. Elə bir keyfiyyət ki, onun mahiyyətində təsadüfi olan heç nə yoxdur. Üç səmitdən biz ucalmışlar mühasirə üç səmitdən. Bir arxamız məsələn biraz boşu da bir həmən o Tapqaraqoyun kəndindən bir kilometrdən biraz çox arası vardı oranın. Mahribənin qanunları var. Kimsə məsələn qabağı saxlamalı ki, bu bizlər çıxsınlar da. O özünü seçdi. Şimdi mən qalacağam burada. Siz gedin. Həmən döyüşdə yəni ki, o böyük bir qəhrəmanlıq göstərdi. Onun hesabına oradakı məsələn bir 7 yaşlı uşaq sağsızdı. Onun hesabına. Yəni bizim sağ böyük bu gün üçün sağlamız onun hesabına oldu. Mayın 1-də Tapqaraqoyunlu ətrafında minalanmış ərazilərin təmizlənməsi üçün əməliyyat zonasının öyrənilməsi, minaların axtarılması və zərərsizləşdirilməsi əməliyyatı başlanır. Tapşırıq, hücum planını həyata keçirmək üçün xüsusi əhəmiyyət daşıyırdı. Anidən baş verən partlayış zamanı döyüş yoldaşı ağır yaralanır. Onlar yaralı əsgəri ərazidən çıxarırlar. Kərim döyüş yoldaşına qan vermək üçün tez özünü hospitala yetirir və yaralı əsgərin həyatını xilas edir. Miniya düşdü, ayağından yaralandı. Bunun xəbərini bizə bunun yoldaşı, Nazir adını bunun orada yoldaşı bizə xəbər verdi ki, Kərim ayağından yaralanıb, onu öldürülmüş ki, demə. O sözü demə, onlar bilməsin. Mən yaralanmışam. Mən yenə gedəcəm. Bizə xəbər gəldi, çatdı ki, o yaralı getdi, qan verdi da. Dedi ki, mən bir də qayıdacam. ...1992-ci il mayın 5-də Talış kəndi istiqamətində hücum planı həyata keçirilir. O döyüş yoldaşları ilə birgə kəndin ətrafındakı yüksəkliyə qalxır və onların qəhrəmanlığı sayəsində 40 nəfərə yaxın erməni qulduru məhv edilir. Gecə saat 3-də Kərimin dəstəsinə azad olunmuş ərazinin minadan təmizlənməsi əməliyyatı tapşırılır. Saat 5 radələrində qarşı tərəfdən hərəkət edən, ağır texnika ilə silahlanmış düşmən onları mühasirə alır. Şiddətli döyüş başlanır. Kərim avtomatı yoldaşına verib, qumbara atanla hücuma keçir. Düşmənin bir neçə döyüş texnikasını və xeyli canlı qüvvəsini sıradan çıxarır. Mən getdim Gərənbay rayonuna. Getdim orada, Kərimi heç kim tanımırdı. Hamı Naxçıvanlı, Naxçıvanlı deyirdi. İgitliyinə görə, qoçaqlığına görə hasarlardan boylanırdılar. Deyirdilər ki, o Naxçıvanlının atası gəlibdir. Nəsə, orada mən icra komitəsinin qəbuluna getdim. O ma dedi ki, Ağsaqqal, bu elə bir gözəl oğlanıdır, elə bir qoçaq, elə bir iş gücü bilən, qorxmayan igit oğlanıdır. Gərənboyda bir müddət orada şücaətlər göstərir. Cəbhədə vəziyyət olduqca gərgin idi. Ağır texnikalarla hücuma keçən düşmən ordusu yalnız qəhrəman oğulların şücaəti sayəsində geri oturduldu. Kərim 1992-ci il mayın 5-də Gəranboy rayonu ətrafında gedən döyüşlərdə ağır yaralandı və qəhrəmancasına həlak oldu. Həmin ərəfədə yaralı olub və baxıb ucə yaralı vəziyyətdə öz bölüyünə göstəriş veribdir ki, qayıdın, arxaya gücümüz ucə çatmır. Və həmin ərəfədə yaralı olarkən baxıb ucə düşmənə girov düşməkdəndirsə, öz-özün o yandırıcı fişəklə öz-özün vurmuşdur qarın layihəsində. Onun nəşi Şərur rayonunun Qara Həsənli kəndinə gətirilərək kənd qəbristanlığında dəfn olundu. Vətən varsa, torpaq varsa şəhid olmalıdır.
vətən sağ olsun. Şəhid ailələrinə, şəhid bacılarına, atalarına üzümü tuturam, deyirəm ki, fəxr eləsinlər ki, torpaq yolunda canlarını qurban veriblər, övladları fəxr eləsinlər. Azərbaycan Respublikası Prezidentinin 11 sentyabr 1992-ci il tarixli fərmanı ilə Kərimov Kərim Məhəmmədoğlu ölümündən sonra Azərbaycanın milli qəhrəmanı adına layiq görüldü. Aminamanlıq istəyirəm Allahdan. Arz eləyirəm bala, nə deyim, vallahi. Sağlıq, salamatlıq olsun, aydınlıq fürsəbsin içimizdə Allah taladan. Hər şəhid bir ocağın ümid işığı, bir elin qürur mənbəyi, bir dövlətin təməl sütunudur. Şəhidlər varsa, torpaq basılmaz. Şəhidlər varsa, vətən də var. Mənim əmim Kərim Kərimov Azərbaycan uğrunda gedən döyüşlərdə qəhrəmancasına əlaş olub. Mən onun adını daşıyıram, onun davamçısı olacağam, onun qanını yerdə qoymayacağam. Vətən uğrunda həlak olmaq, şəhidlik zirvəsinə ucalmaq əbədi həyat qazandırır. Onların bu igidlik və rəşadəti xalqımızın qəlbində əbədi bir məşələ çevrilərək gələcək nəsillərin yolunu işıqlandırır. Ancaq vətən uğrunda şəhid olmaq nə qədər şərəflidirsə, vətən torpağını düşmənlərdən azad eləmək, haqq uğrunda vuruşmaq da bir o qədər şərəflidir. Bugün təsəlli aldığımız məqam da odur ki, Kərimin uğruna şəhid olduğu vətən torpağı Lələtəpə yüksəkliyi artıq milli ordumuz tərəfindən mənfur erməni daşnaqlarından azad edilib. Mən zabit olaraq, mən fəxr eləyirəm. İndi hansı ki, Füzuli rayonundan mən axırıncı xidmət yerim olub. Mən oradakı zabitlərlə hər telefon danışığımda mən qürurlanıram. Dövlətimiz tərəfindən onun Şərurayın Qarəsənli kəndində məktəbin adı verilib, küçə adı verilib, Şərurayın Dərvişlər kəndində körpə adı verilib, Goranboy rayonunda ona küçə adı verilib, məktəb adı verilib. Əlbəttə ki, biz ondan fərəhlənirik, qürurlanırıq. El arasında belə bir deyim var. Qəhrəman yaranmır, qəhrəman doğulur. Beşiyində ana laylası, iliyinə hopan ana südü aşılayıb ona qəhrəmanlığı. Onu demək istəyirdim ki, deyirdim, İgid balam, dur yeri. Kəmər bağla, dur yeri. Əlini qoysun niyə, silah götür, dur yeri. Sular axar, göl dolar. Şaxta vurar, gül solar. Mərd ananın övladı, özü kimi mərd olar. Kərim Məhəmmədoğlu Kərimov 21 yaşında şəhidlik zirvəsinə ucaldı. Qısa ömür yaşasə də mənalı bir vətəndaşlıq dastanı yazdı. Nə qədər ki Azərbaycan xalqı var, onun əziz xatirəsi xalqımız tərəfindən daim hörmətlə yad olunacaq.